Sumqayıt şəhərində baş vermiş yanğın saat 20:46-da söndürülüb. Yanğın nəticəsində sahibi məlum olmayan, hazırda fəaliyyət göstərməyən, ümumi sahəsi 400 kvadrat metr olan obyektin dam örtüyünün yanar konstruksiyaları və bitişik Sumqayıt şəhəri təcili yardım stansiyasının ərazisində ümumi sahəsi 240 kvadrat metr olan anbarın dam örtüyünün yanar konstruksiyaları 40 kvadrat metr sahədə yanıb. Yanğından anbarın qalan hissəsi bə, bitişik qazanxana muhafizə olundu.